Şəxsi bir sualım da olacaq. Məsələn, nazir olaraq təhsildən danışmışkən, nazir öz övladlarının gələcək təhsilini Azərbaycanda görür, xaricdə görür? Mən istərdim ki, xaricdə oxusunlar. Yəni, səbəb o deyil ki, yəni, burada universitet yoxdur ki, hansında oxuya bilərlər. Mən düşünürəm ki, son zamanlar bizdə irəliləyiş var o sahədə və bizim kifayət qədər yaxşı universitetlərimiz var və yaxşı da mütəxəssislər yetişdirirlər. Demirəm ki, çoxdur, hamısıdır, amma var. Amma mən istəyərdim ki, belə təcrübə üçün yəni, xaricdə oxusunlar, yəni imkanları olsa yəni, xaricdə oxusunlar, amma sonra qayıtsınlar da Azərbaycan. Qayıtsınlar mı? Və təbii ki, yəni, mən düşünürəm ki, hər bir, heç kim istəməz ki, oğladı xaricdə yaşasın.